Axı mən kimənə pislik eləmişəm? Açın nə olur, mən nə qələt eləmişdim ki, Allah dağla mənim başıma boyun açdı. Nə olur axı? Mən ölüm, mən bir adamı toğla da çatmışam. Bir adamın pişiyinə brız demişəm. Bəs onda Allah dağla mənim başıma niyə boyun açdı? Danış görək nə olur? Deyiləsi dərddə ora kişilər, danışılası dərddə ora. Yaşar Nuri 1951-ci il sentyabrın 3-də Bakıda tanınmış aktyor Məhəmməd Sadıq Nuriyevin ailəsindən anadan olub. Aktyor ilk dəfə 11 yaşında səhnəyə Toy kimindi tamaşasında tapdıq rolunda çıxıb. Aktyorlarla deyirlər ki, dostluq eləmək çətindir. Elə deyirlər, yox, bunu mən yaxşı bilirəm. Çünki aktyor deməli müxtəlif rollara, müxtəlif donlara girir, çıxır belə də. Yəni bir balaca onun şəxsiyyətinə bu toxunur və aktyor elə bir peşədir ki, orada ən çox psixoloji deformasiya deyirlər, yəni dəyişikliklər olur. Çünki hər bir obraz, hər bir don ki, o girib çıxır orada, o obraza da, o öz izin qoyur orada. Nəinki müsbət cəhətləri ilə, mənfi cəhətləri ilə də. Ona görə aktyorla, aktyorlarla dostluq eləmək mümkün deyil demək olar ki. Amma Yaşar Nuri başqa cür şəxsiyyət idi. Bax, üçüncü mərtəbədəki qonşumuz Cəfər müəllim. Sənə desə ki, Cəfərəm, qadan alım. Gedək bağa, mənə kömək edərsən. Biraz yığış varsa, ona nə cavab verərsən? Deyərəm, baş üstə. Baş üstə nə də, Cəfər? Adam deyər ki, Cəfər müəllim, icik çortu, başa düşdün. Mənim atam, deyim ki, bizlə çox kontakta olmurdu. Olanda da elə bir-iki dənə atmaca söz atırdı, elə bizi güldürürdü. Amma həmişə mənim yadıma gəlir ki, mən atamla ikimiz olanda mən onun üçün obrazlar göstərirdim, aktrisalıq eləyirdim, rəqs eləyirdim. Mən gördüm ki, bu da onun xoşuna gəlir. Amma belə daha çox şıltaq obrazlara gəlir. Mən dedim, bəsdir, dedim, niyə sən aktyorsan, o qan məndə də axırdı, mən də həvəsliyəm. Mən belə həmişə baxırdı, indi baxmasın, dedi, sən onun çətini yəni bilmirsən də. Yəni, tək bu obrazı yaratmaqla deyil. Sənin minnətin olsun ki, yoldaş dadaşım sənə zarafat edir. Sən onu tanıyıram sizi beş parmağım kimi. Prorabsan, idarəniz Bakıda da özün bizim o rayonda peşə texniki məktəbini təmin etdirirsiniz. Özdə bilirəm nə tərtəm. Düz demirəm, hə? Məni ardın tanıyırsınız. Sən gərək birinci məni tanıyaydın. 1972-ci ildə ali təhsil aldığından və bir il hərbi xidmətdən sonra institutun tədris teatrında aktyor vəzifəsində çalışmağa başlayıb. 1974-cü il dekabrın 1-də Akademik Milli Dram Teatrının baş rejissoru Tofiq Kazımovun dəvəti ilə Yaşar Nuri bu kollektivin aktyor truppasına qəbul olunub. Biz Yaşarla həm teatrda, həm kinoda, həm televiziyada, radioda bizim verilişlərimiz çox olub. Yəni bir böyük bir, mən deyərdim, cavanların nəsli idi ki, o vaxt onlar teatra gəldilər və o gələn dəstənin içində çox bacarıqlı aktyorlar vardı. Onların da biri Yaşar Nuri idi. Birisi də var. Sözün qısası. Olmaz, mən onun anasını sevirəm. Kimin? Həsənin. Hələ orta məktəbdə oxuyanda əhd eləmişdik ki, evlənək. Bəs niyə evlənmədiniz? Atası qoydu ki, çox tərs adam idi. Yaşar görəm inkişaf edir orada, Yaşar məşhurlaşır, Yaşar rollar oynayır. Mən də deyirdim, mən bununla necə tanış olacağım görürsən. Ondan sonra Nəsibə Zeynalova, televiziyada görürdük də, Siyavuş Aslan. Və elə oldu ki, deməli, mən gəldim kinoya və artıq nəinki onlarla tanış oldum, bu şərəfə mən nail oldum. Hətta deməli, onlara ixtiyarım var, deyəm ki, sən otur, sən dur, sən gel, sən gəl, sən burada belə. Əzinəm, ay, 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 bir dəmə, ay, ay. Nə olub? Nə göz qaşırırsan orada? Ay, yoldaş, biraz sakit olar. Olar. Yaşar müxtəlif rollar oynayıb. Amma bu İsrafil obrazın ki yaratdı, bu İsrafil obrazı qaldı bunda. Bəyin oğurlanmasındakı atamın canlandığı obrazı onun həyatda olan Yaşar Nurisidir. Eynən eyni adamdır, eynən. Məsələn, məktəb vaxtı da telefonla danışırdı, onda da belə ştepçillən idi də telefonla. Və danışdığım yerdə, məsələn, bir də gördüm, ara kəsildi.
Dururdu yuxudan, ışıqlar söndürürdü, onu çıxardırdı, bunu çıxardırdı. Səhər dururdum, deyirdim ki, bu sən niyə eləyirsən? Mən telefonla danışdım, deyir, ay bala, saat 4-də nədir, telefonla danışmaq nədir? Saat 12 oldu, hamı yadır. Yəni, belə bir xüsusiyyətlər var idi. Yol əhvalatına çəkiləndə bizim bir səhnəmiz vardı, rəhmətli Siyavuş Aslan idi, Kamil Məhərrəm o, mən bir də Yaşar. Orada bir bizim tənəffüs yerimiz vardı, yəni işlərimiz düz gəlmir. Yaşar da o başında kağızdan nəsə papaq düzətmişdi özü üçün, qoymuşdu başına. Çöy, kifir içirdi, belə o vaxt kifirlər vardı butulkada. Qayıdır ki, Siyavuş Aslan, sən çeysin adama niyə sataşırsan ki, axırı da belə olur. Siyavuş da bir qafaz bunun başına, çeysin, indi çeysin, indi çeysin adama. Bu da qatığı içəndə, bu qatığı yayıldı bunun bığlarına, üzünə belə. Biz dedik, indirik, sonra deyər ki, stop, stop, nə edirsiniz, belə olmaz filan. Gördük, yox, sakitliydi, elə çəkiliş gedir. Hə, mənim də gözüm Yaşardadır, görüm Yaşar nə necə, batıb axı bu ağzı zadı. Yaşar da heç nə, götürdü çörəkdən bir dənə qopartdı, belə-belə elədi, atdı ağzına yedi. Bu tərs müştərilərdən canımı qutarsaydım, dərdim olmazdı. Axır vaxtlar göz verirlər, bizə işıq vermirlər, ay kişilər. Ey fikirlərimdən. Uşaqda biz həmişə o olmasın, bu olsun filmini ikimiz atabala canlandırırdıq. Axırda mənə deyirdi, qızım sənə ərə verir. Mən də dedim, yox dədə qurbanım ol, ürəyim gedirdi. Yəni bizim belə, mənim ürəyim getdi ki, ayalım, atam mənə ərə verməsin. Çox, mən deyirəm ki, atamın ən çox evdə bağlı olduğu insan mən olmuşam. Çünki evin balacası olmuşam. Mən həmişə dedi ki, sən gəlir oğlan dünyaya gələrdin, sən səhvən qız olmuşsan. Yəni çox aktiv olmuşam. Çox şirin aktor idi, çox orqanik aktor idi. Yəqin bu da ondan irəli gəlir ki, onun atası da aktyor olmuşdu, musiqili komediya teatrının aktyoru idi. Və o genetik elə bil ki, onda aktyorluq xüsusiyyətləri vardı. Çolaq oldu köhlən atım, necə atım, necə satım, bəd gətirdi şən həyatım. Ürəyimdə hey qalmaz. Mənim atam əsəbləşməyi də gözəl idi, könül almağı da gözəl idi. Ümumiyyətlə, deyilər ki, qızlar həmişə atalarına bənzəyən insan istəyirlər həyatlarında. Düzdür, mənim atam yibçən adam olub. Amma bilirsiniz, o qədər ailə canlı olub. Harasa gedirdi, bəlkə bir 10 dəfə evə zəng gəlirdi ki, neynirsiniz? Bu dəqiqə anamla dalaşıb çıxıb. Neynirsiniz? Mama neynir? Hə, də, mama dedi ki, mən danışmaq istəmirəm də məsələn. Hə, özü bilər, neynirsiniz? Nəsə? Yəni, mənim atamın xarakteri bu əsr belə kişi xarakteri olub da. Yəni, bizim atamız bizə bir dəfə belə baxanda gözündən biz artıq bilirdik ki, yəni bu olmaz. Ay, bütün rayon bilir ki, biz dərdimizdən içirik. Qurban olum Allaha. Allah keçsin günahımızdan. Bismillahirrahmanirrahim. Sizə? Həmişə deyirdim, Yaşar, sənin bir üstünlüyün ondadır ki, sən çox şirin aktyorsan. Doğrudan da ona görə də tamaşaçı onu çox sevirdi. Nədir bu? Gördünüz? Gördünüz? Cavan oğlan zərrə qədər də fikirləşmir ki, arxasıca insan gəlir insan. Axlaq, qeyd, etnasız, etiqatsız, mədəniyyətsiz, kobud insanlar. Təəssüf ki, belə şeyləri görəndə biz hamımız suruq. Sizdən soruşuram, ne üçün suruq? Nəyə görə suruq? Nə vaxta qədər susacaq? Səhər saat 8 olmamış, hamı mənə gəlirdi, dur, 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 dur. Saat 12 deyə, bu vaxt yatarlar. Mən də elə dururdum yerindən, dirdim, ay Allah, 12-dən öcəm, mən bu qədər yatmışam. Durdum, baba, saat 8-dən, mən niyə duruq uzursan? Əla deyə, əla, dur, qəşən oturaq, atabala çay içək. Yəni, belə xasiyyətləri var idi, maraqlı. Elə bir film olmadı ki, mən Yaşarı orada çəkməyim. Ona görə yox ki, mən dostam ondan gələn onu çəkəm, yox. Ehtiyac duyulurdu hər bir filmdə Yaşarın şəxsiyyətinə, Yaşarın aktyor istedadına, məharətinə. O çox məharətli aktyor idi. Sən kimsən ala? Dədə Qorqud. Heç sən görkəmdə Dədə Qorqud ola? Dədə Qorqudu görmüsən məyəm? Hankı Dədə Qorqud? O mu? O mu, o mu? Yaşar Nuri 2012-ci il
Noyabrın 22-sində uzun sürən xəstəlikdən sonra Mərkəzi Gömrük Hospitalında vəfat edib. Biz Türkiyədə olanda orada ilk biz ora gedəndə xəstəxanaya çox belə tanınmış insanlar gəlirdi. Atamın yanına da bizdə millət vəkilləri var. Axırda həkim gəldi dedi ki, bu bəy kimdir? Ələ tanımırlar axı. Bu Yaşar Nuri, bu insanlar hardan filan. Mən də ona başa saldım ki, bizdə belə elədir. Hə, yəni bu qədər sevgi, bu qədər saygı. Yəni artıq onlar da atamı sevməyə başlamışdı. Əlbəttə, Yaşar həmişə xatırlanır, həmişə bizim yadımızdadır. Biz dost olmuşuq, bir yerdə səfərlərimiz olub, bir yerdə kinoya, teatra, yəni meyilli olmuş. Biz biraz yaşasaydı daha çox rollar oynayardı, daha çox rollara çəkilərdi. Amma olanlar elə kifayət edir ki, Yaşar Nuri tamaşaçıların qəlbində həmişə yaşayacaq. Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan. Arif olan nakam getməz bu dünyadan, bu dünyadan. Arif olan nakam getməz bu dünyadan, bu dünyadan.